bir əzizlər, sevimliler ve bize bakanlar. Gelmişik White City Terrace'a. Bugün haftanın 4. günüdür ve bizim 4. yarışmacımız. Yani sonuncu iştirakçımız Aytac'ın yanına. Gede göre Aytac bizi gözlüyor, yoksa yok. Bugün önemli bir gündü. Dünən Aytac yeterince heyecanlanıb. Ama bugün düşünürüm ki, Aytac salam. Salam, hoş geldiniz. Mənim şübəyə imkan vermedin. Necəsən? Heyecanlıyam. Heyecanlısın. Dünənin heyecanı keçib. İndi bugün biraz ne heyecan? Biraz ama bugün ne heyecanı var, bəli. Mən elə gəlir ki, sən bütün heyecanları kənara qoymalısın. İnşallah. Niye burada elədin? Bura benim evim kimidir, buranı daha rahat hissedirim ve çok sağ olsun müdiriyyətim de icazı verdiği için burada eləmək istedim. Siz de çok sağ olun, kabul elədiniz. Sən bir şeyindi? Yox. Sənin deyil. Getdik alışveriş eləməyə. Düşünürəm ki, bugün sən süper olmalısın. İnşallah. Ben sənə inanıram, güvənirəm. Gedək. İnşallah. Fikir bildirmek için tuzlu bir şey deyim. Tuz üstü yok, görmürüm elə bir. Bu kuna mətbəxtə girib yiyib, qəşəb bəhbənə gəlib burada pisləməyə, bu aramsa mən onu mübahisə edirəm. Tuzlu biraz elə bir alsaydı? Mən yaxşı deyirəm, pisə pis. Mənim xoşuma gəldi. Burada nə bir səhv tutasan ki, qara rəngdə... Səhv tutan olmadı orada. Mən sizi demirəm, mən sizi demirəm. Mən ilk dəfə də görüm. Mən bir dəqiqə diqqət edirəm. Yusuf, mən... İlişməyin içdin, deyək ki, saxla. Yox, mən sizə ilişmirəm. Mən sizə ilişmirəm. Ama siz saxladın. Fidan xanım, o adam hələ nə istədiyini bilmir. Ümumiyyətlə, dava adamı deyiləm. Sən gəlib mətbəxə girib kotleti bəyənib burada gəlib istəyən adamsın. Yox, ilanın buyruğunu tapdamayın da. İlan burada nə işi var? Bizə anakonda lazım deyil. Elə anakonda sən özünsən, daha hamını sancırsan. Aytac'la beraber Grand Mart'dayıq. Aytac, əhvalın necədir? Özünü necə hiss edirsən? Həyəcan falan var mı? Bəli, çoxdur. 10 dəqiqə ərzində sənə lazım olan hər şeyi almalısın. Siyahın anı? Telefonumda. Telefondadır. Buradan çalış, evə biraz vaxt əlavə eləyəsən. İnşallah. Vaxt getdi, Aytac da getdi. Zencefil qoz, qoşu, kompot, təyxum, holland pendir, ax pendir. Və son saniyələrin. Son, bitti. Bəli. Stop. Bəli. Stop. Hə, alışverişimizi elədi və Aytac'la bərabər White City Terrace'ın mətbəxindəyik. Aytac, bilirəm ki, bura sənin üçün doğma məkandır, sən burada rahatsan. Suda balıq gibisən yəni. Bəli. De görün, menyu nədir? Menyu demək istəmirəm, servis elədiyimdə sizə sürpriz olsun. Daha doğrusu, qədim tarixlərdəndir menyumdə olan yeməklərim. Sürpriz olsun. Oldu. Mən yenə də deyirəm ki, mən sənə inanıram. 1 saat 30 dəqiqə vaxt getdi. Aytac, başla işləməyə. İnşallah. Aytac, her şey hazırdır. Bəli. Onda sənin düz 10 dəqiqə vaxtın var. 10 dəqiqə ərzində masanı hazırlamalısan. Əynini dəyişəcəksən yəqin bəli, ki. Bəli, masadan sonra. Aha, masanı hazırlayacaq. Əlbəttə ki. Birinci masanı hazırlayırsan. Vaxt getdi. Başla. Aytac, her şey hazırdır. Bəli. Masaya diqqətlə göz gəzdir, hələ 4 dəqiqəm var. Çörəyim qalıb, bir çörək yaddan çıxıb, çörəyi gətirin, bitir. Aha, tez çörəyi də gətir. Hal-hazırda çox çətin bir vəziyyətdəyəm, çünki mən bu masada heç bir nöqsan tapa bilmirəm. Hər şey səliqəlidir. Ağappaq süfrə, səliqəli, təmiz, sadə, boş qablar, sadə, su stəkanları, çəngəl, bıçaq, qaşıq öz yerindədir. Salfetlər ağappaq, tərtəmiz öz yerində. Bütün belə deyim, salatları bu belə deyim də
hər iki tərəfə ikramlarını sığışdırıb, duz istiyordu öz yerində, hətta turşu tabağı da qoyub, zeytunları da hər iki tərəfə qoyub. Çörək qabı bu masaya uyğundur və hər növ çörək yığıb ora. Kompot da var, su da var, bir sözlə masada hər şey var. Dekorlar da xoşuma gəlir, limon, tərxum, gözəl görünür. Doğrudan gözəl görünür. Görək bu masada bizim iştirakçılar nə nöqsan tapacaqlar. Baxaq. Salam, xoş gəlmişsiniz. Hər birinizi salamlayıram və sözü verirəm ev sahibinə. Buyur, Aytaç. Xoş gəlmişsiniz. Çox sağ olun. Xoş olsun. Hə, Ceyhun, necə qarşıladı sizi Aytaç və masası necədir? Qarşılama gözəl. Əsl belə də ev qarşılaması, bir ev xanımı deyə qarşılama, simasına təbəssüm, hər şey qaydasında. Sifrədir ki, normal. Deyərim, normaldan da artıq, çünki hər şey tamamlayır dəstər. Amma süfrədə fikir bildirmək üçün cüzi bir şey deyim, duz istiyot görmürəm elə bir. Ah, üzr istəyirəm, onu da gördüm, Aytaç xanım göstərsə, tamam. Yəni, ümumilikdə masanın görünüşünü bəyəndiniz. 90% bəli. 90% bəli. Ulduza xanım, sizə ünvanlamaq istəyirəm sual. Siz necə? Sizi necə qarşıladı Aytaç? Masası necədir? Mən də o fikirdəyəm, qarşılamaq, amma biraz gec oldu. Mən gəlib oturmuşdum orada, yəqin ki, Aytacın başı qarışıq idi ona görə. Bir xeyləq oturduqdan sonra qarşıladı. Yəni. Necə qarşıladı? Yox, xoş sifətlə güləriz. Bəs masası necədir? Masa da normal görsənir, indi hələ indi görək sonra nə olacaq yeməklərin tadına baxandan sonra. Hələ ki... Bəlkə bizim görmədiyimiz bir qüsuru görürsünüz? Yox, bir çatışmayan bir şey hələ ki yoxdur. İlqar bəy, sizi necə qarşıladı və masası necədir? Məni qarşılamadı, onu da anlayışla qarşılayıram. Mən sadəcə gözləyirdim ki, bəlkə gələ normal qarşılaya gülər üzünə və dünənki incident dünəndə qaldı, bugün keçib gedərdi. Onu eləmədi, evi yox. Yenə də mən böyüklüyümü göstərirəm, dillənmirəm. Çünki burada xırda-xırda ləkələrdir, nədir? Bu olan şeydir. Yuyandan sonra onsuz da ləkə qalır, getmir. Məsələ ondan ibarət ki, belə alınacağını, süfrəni belə mötəbər bəzəyəcəyini bilirdim. Çünki restorandır, restoranda təbii ki, ona hər cür kömək şərait yaradılacaq. Aydındır. Amma belə deyək, ümumilikdə süfrənin görüntüsünü siz bəyəndiniz. Mən yenə də deyirəm, mən böyüklüyümü göstərib pistəmirəm. Mən axı ifadələrimə diqqətlə qulaq asılır fikirlərdir. Yəni, bəli. Pis olan bir şey varsa deyil. Çünki belə gözləyirdim. Bəlkə bizim görmədiyimiz bir nöqtə var. Hələ ki, hazır süfrədir də, xalodunlardır, zakuskalar qoyulub. Xanım, Aytaç xanım, bu işin içindədir. Çünki biz ev adamıyıq, yəni evdə, mətbəxtdə pişirdiyimiz yeməklərdən qoyuruq. Yəni xanım, bu işin içindədir. Üzr istəyirəm, Fidan xanım. Mən, yəni belə deyədim, düşünürəm də, amma düşünməyi də istəmirəm. Mən elə ki, artıq burada son yarışmada, deyək ki, finala bir addım qalmışda, qrupun müəyyən olmağı üzrə hiss olunur. Xanımın İlqar bəlimə dəstəyi və halbuki o fikirləri, üzr istəyirəm, Ulduza xanım. Fikirləri bildirmədi, hər şey normal bu kimi, amma baxıram İlqar mənimkindən sonra dəstək olur sanki. Mən razı deyiləm, Fidan xanım. Siz gördünüz ki, mən o xanımla da mübahisə edirdim. Amma biz dünənki çəkilişdə... Hətta mənə mətbəxtə girib yiyib, qəşə bəhbəyinə gəlib burada pisləməyə, bunlar hamısı mənlə mübahisə edir. Hələ bəyaxtandan qıraqda kadrda, kadr arqası biz mübahisə edək ondan ki, mən hətta deyim ki, sən yeməkləri yiyib bəyənirsən. Qısa bir rol da ola bilər. Bir fikir idi. Valla, indi axırına baxarsın da, hamısı güclü görünəcək. Sizə artıq elə gəlir ki, Ulduza xanımlar qruplaşıblar. Qətiyyən. Bəli, bəli. Bəli, bəli. Maraqlıdır. Xeyr. Amma halbuki mən Aytaç xanımla heç bir qruplaşmalı deyiləm. Çünki Aytaç xanım... Hamısı görünür də kim kimi tərəfli, kim kimi mövqeyində. Çünki Aytaç xanımın mənə veriləcək qiymətləri yəqin ki, üstə olma süfrəmə uyğun idi. Amma halbuki, mən bu günlərə ona qarşılıq olaraq o fikirlərə, o qiymətləri verməyəcəm. Çünki bu günləri mənim süfrəmdən biri var qat-qat, biri var qat-qat artıq olsun və artıq da. Mən də burada demədim ki, normal dedim də. Mən sizə deyim ki, mən ümumiyyətlə Aytacın menüsünü soruşmamışam. Düşündüm ki, sizinlə bərabər masada öyrənərəm. Və o dedi ki, mən tarixi olan yeməklər hazırlamışam. Hətta bir zarafatımız da oldu bu mövzuda.
Hansı yemekler hazırlamışsan bize? Servis edeyim. Var. Yox, onda adlarını de, mənə de ki, nə hazırlamışam? Şah salatı hazırlamışam. Şah salatı. Aha. Alma xanım hazırlamışam. Alma xanım. O birisi de sürpriz olsun. O biri sürpriz olsun. Hı. Birinci masaya nə gətiriləcək? Salat. Aytaç şah salatını masaya gətirdi. Görünüşü haqqında öncə danışacağıq. İlqar bəy, necə görünür? Görünüşünə mən əvvəl bildirdiyim kimi yenə də təkrar çıxmasın. Mən yaxşıya yaxşı deyirəm, pisə pis. Mənim xoşuma gəldi görünüşü. Görünüşü bəli. Sizin ürəyinizcədir. Yəni iştahınızı açır. Bəli. Ceyhun? Yəni bir ifadəyə ifadə edəcəm, super. Təşəkkür. Ulca xanım? Yaxşıdır görünüşü. Görünüşü yaxşıdır. Mən də elə hardasa İlqar bəyin dediyi kimi səslənəcək fikrim. Bu işin bilicisi olduğum bilinir yəni. Gözəl, çox iştah açan görünür. Dadına baxaq, görək şah salatının dadı necədir. Şah salatının dadına baxdıq. Necə salat İlqar? Bəyəndiniz? Fidan xanım, bəli. Görünüşünü bəyənmişdim, amma ət çox çiğ idi. Çiğ idi və ağzımdan hətta çıxarıb qoydum sərf edə ki, yiyə bilmədim. Ümumilikdə bəyənmədi salatında. Yəni, hər şey yaxşı idi də, məsəl üçün tələbəzləri, görünüşü. Mən onları düzə-düzəm, əyriyə-əyriyəm. Amma ət çiğ idi. Ət çiğ idi. Bəli. Ceyhun? Dediyim kimi, yeməyin görünüşü super, amma dadında İlqar bəyin demişkən, tərəvəzlər tam qaydasında. Yəni, çünki mən elə gəl burada bibarlar görürəm, onlar pişmirlər də, yəni doğranma şəkli, salat şəklində olur ki, ay çiğdir filan. Və içindəki düzdür, mən onun tərkibini bilməm necə pişirilətdir. Deyərdim ki, o çiğ deyil, onun hətta o cür olmalı deyənə o tərəvəzlə saxlayır, yəni çiğ vəziyyəti deyil onun. Əslində, gözəl. Sözümüzü kəsirəm, özür istəyirəm, mal dilidir, ət deyil. Hə. Yəni ona görə də o vəziyyətdə olmalıdır. Yəni onun çiyi. Bir verişdən çıxıb gedərik, mən sənə göstərərəm salatda o necə vəziyyətdə olmalıdır, hansı qaydada. Mal dilinə. Bəli. İnşallah. Hə, yəni deyim ki, Fidan xanım üzr istəyirəm. Normal gözəl. Sənin üçün daşlar yumşaq hər şey gözəldir. Əlbəttə. Nə gəl gözümü basmayırsan. Kişi xeylağını mes daşlar yumşaq hər şey gözəl olmalıdır. Buyurun. Ulduza xanım siz necə bəyəndinizmi dadını? Görünüşü həqiqətən də qəşəng, xoşa gəlimli idi, ürək açandı. Amma indi mən öz fikrimi bildirmək istəyirəm ki, yəni mənim öz ağız dadıma uyğun olaraq biraz şiddi mənə gəldi. Yəni duzu biraz elə bir az idi. Həm də mən bilirsiniz mal dili necə xoşlayıram. Yəni o çox yumşaq olanda, yəni ağızda ərməlidir, onu elə yeməlisən ki, mənə elə gəlir, yəni onu elə bişirməlisən. Amma görünüşü də yaxşı idi, amma biraz hə, biraz şiddi var idi. Biraz da ətində bir balaca. Ola bilər ki, bir balaca bərkliyi var. Aa, bir də üzr istəyirəm, Ayşədən çıxım. Aytaç xanımdan xahiş eləyək, çit qabı, belə bir şeyləri istifadə edəmişə, Ayşədən kənara çıxar da. Mən belə onu demək istəyirdim yəni, ki... Aytaç xanım, yəni odur amma o deyil, bunlar olmalı, zəhmət olmalı. Onda mən deməliyəm ki, mən bu salatı bəyəndim və sözün düzü dil salatını, ümumiyyətlə mal dilindən olan salatları mən sevirəm. Bəyəndim bu salatı, Aytaç. Bir azca da duz olsaydı, azacıq. Bir tık deyirlər, o bir tık. Daha gözəl olardı, amma əllərinə sağlıq. Xoş olsun. Və ikinci yemək dediyin o sürprizdir, eləmi? Onda keçək o sürpriz yeməyə. Aytacın ikinci yeməyi masaya gəldi və Aytac, buyur özün təqdim elə, bu nə yeməkdir? Adı Özbüşdədir, Azərbaycanımızın gözəl cuşələrindən olan Şəki mətbəxinə aiddir və istədim bugün bunu hazırlayayım sizin üçün. Aha, Şəki mətbəxindən Övrüşdə. Necə görünür görünüşü? İlqar bəy, istəyərdim ilk olaraq siz başlayasınız. Fidan xanım, hələ onun görünüşündən qabaq. Bir nüansa xahiş edirəm, diqqətinizi yetirin. Hələ bayaq yediklerimizin qabları yığışdırılmıyor. Hələ bunlara fikir verilsin. Aha.
Bir de bu işi görəcəydi, onu da yaxşı edə bilmir, nə deyək. Artıq Aytacın, belə deyək, nöqsallarını gördük, nöqsallarını deyirik. Amma bu yeməyin, övrüşdə yeməyinin görünüşü haqqında danışmaq lazımdır. Necə görünür sizə? Ləvəngi yemişdim, balıqla da, çolpayla da. Amma çölməyi biriniz dəfə idi. İndi bu da yemək biriniz dəfədir. Görünüşü qəşək görünür. Amma indi yiyib dadına, tərkibini bilmirəm, onlar gəlir desin, eləsin. Və ağız dadıma uyğun olmamanın fikrimi sonra deyirəm. Ceyhun, buyur. Sənə görə sunum necədir, görünüş necədir? Görünüş normaldır, yaxşıdır. Yəni, belə deyək də, burada nə bir səhv tutasan ki, qara rəngdə sacdır və lavaşlardır, normal. Orada səhvdən olmadı axı. Səhvdən olmadı. Mən sizi demirəm, mən kim deyirəm. Mən ilk dəfə də görürüm. Mən bir dəqiqə diqqət edirəm. Sən bir yeməyi ilişdin, deyin ki, saxla. Yox, mən sizə ilişmirəm. Mən sizə ilişmirəm. Mən də avtobusu gözləmirəm. Amma siz saxladınız. Təşəkkür edirəm saxladığınıza görə. Baxın, hər şey qaydasında. Sadəcə mən bu yeməyi yeməmişəm də, yem dadına baxasam, görünüş normaldır, qəşəkdir. Yəni, müqayisə imkanınız yoxdur. Buyurun, Ulduza xanım, sizə görə necədir? Görünüşü çox xoşa gələndir, yəni ürək açandı, belə baxandı. Amma bir inşallah baxarıq dadına görə. Mən birinci dəfədir. Siz də birinci dəfədir yediniz. Birinci dəfədir görürəm, yəni şəkil mətbəqinə aiddir deyə ona. Mən də deyim ki, görünüşü, sunumu çox ürək açandı, göz oxşayandı. Amma övrüşdə deyilən yeməyin adını işitsəm də ilk dəfədir dadacam. Mən də sizin kimi müqayisə imkanım yoxdur. Sadəcə oradan çıxış eləyəcəm ki, bu yeməyi mən bəyəndim, yoxsa yox. Gəlin bu çəki mətbəxindən olan övrüşdənin dadına baxaq. Övrüşdə adlanan yeməyin dadına baxdıq, Şəki mətbəxindən olan bu yemək necədir, kimin ağız dadına uyğundur? Ceyhun, sənə görə necədir bu yemək? Ağız dadına uyğunluğum belə deyirdi, birinci Aytac xanımdan soruşum onun tərkibini demədi, Aytac xanım bizə onun tərkibini demədi. Yəni, nəydən hazırlar, içində nələr var onun ki, mən burada cürsəm soğan idi, turşu yətdi belə başlayışam və istəyəm, soğan çörə yedik. Nədir bunun tərkibi? Soğan, turşu və çolpadı. Yox, hansı turşu da, turşunun adı? Rəngi turşudur, amma ki, soğanla toyuq əti idi, qəşəkdir. Ağız dadıma uyğun olmadı, yox. Sevmədiniz? Yox. Bəyənmədiniz yeməyi. İlqar, bəs siz necə? Mən elə birinci sözümə verilsəydi, onu deyəcəkdim. Yəni, xanım birinci tərkibi açıqlamadı, ona görə mən turşunu gördüm, amma bilmədim hansı turşu idi, indi aydınlıq gətirdi. Xanım hələ ki, belə də ki, 1-0 bizdən xaldı qabaqda öndədir. Ona görə ki, biz bilmədiyimiz bir yemək yedik. Bilmədiyimiz yemək yedik, konkret bilmirdik də o nə ilə hazırlanır, hansı tərkiblə hazırlanır. Amma belə yemək mənim ağız dadıma uyğun idi. Nəsə, ağızınızla ağız dadına uyğun gəlmir ona görə. Mənim gəldi, narahat olmadı. Ceyhun bəy, mən səbrimində hər halda bir dolan vaxtı var da, səbir kasamı doldurma. Sən mənə söz güləşdirmə. Mən hər şeyə hörmətlə yanaşıram. Birincisi, burada restoran kollektivinə, bir də ki, xanımın süfrəsinə ayıbdır. Mənim evimdə nə hoqqalar çıxartdın, çıxartdı bu qalq dönəndə. Bugün hoqqa verin. Üçün mənə elə gəlirdi ki, Ceyhun, bu sənin ağız dadına daha uyğun olacaq. Çünki sizdə hazırlanan çölmək yeməyinin də tərkibində elə soğan, turşu, orada sadəcə bir əlavə qoz var. Düşündüm ki, bəyəndiyin yeməyi hazırlamışsan, bəlkə bu yemək də sənin ağız dadına uyğun olar. Amma demək zövqlər, turş məzəli. Soğanı da bir qədər sevməm. Fidan xanım, o adam hələ nə istədiyini bilmir. Prosta reklam xətirlə... Mən istədiyim bir dənə şeydir, o da ki, sən burada olmamağın idi, amma sən buradasın. Mən olmayı, mən sizi yarıq olaraq. Mən sənə süfrədə bir oturmam, mənim özümə yaraşdırmıram. Burada elə real qiyməti, ən real, hər bir şeyə real fikir bildirəm mənəm. Allah şükür, elin gözü tərəzidir, bala. İlqar bəy, yəni,
Mən bəli ədalətli halda verəcəm hər bir şeydə. Hal-hazırda danışığınızdan hiss edirəm ədalətli. Bilirsiniz niyə? Mən profesordan birincisi onun dünya görüşü zəifdir. O biraz geçsin kitabı oxusun, ay Elşən, gec kitabı oxu, kəmər belində dursun. Mən görürəm kəmərimiz hardadır, göbəyimiz zəifdir. Söhbət ondan gedir ki, bayaq məni yıxdı ki, xanımdan xanımla qruplaşdım. Mən elə deyil. Mən o adam mənim düşmən də ola bilər. Düşmən nə burada nə yarışmada nə düşmən. O mən pis deyiləmi, mən onu eləməmişəm. Yəni bu yemək yaxşıdırsa, mən buna pis desəm, onda mən özüm ən ədalətsiz insanam. Ulduza xanım, sizə görə necədir bu yemək? Deməli Fidan xanım, öncə yəni dediyimiz kimi görünüşü gözəl idi, yəni. Amma ki dadında mən indi özümə görə yəni deyirəm, yəni turş mən turş şeyləri çox xoşlamıram. Ona görə biraz mənə turş gəldi. Yəqin ki, ola bilsin ki, bu yeməyin özü bunu tələb edir də. Belə çıxır ki, özü turşu vururlar ki, yəni belə olsun. Mən amma turş yeməyi xoşlamıram. Biz özü toyuq əti pişmişdik. Toyuq, toyuq əti yaxşı pişmişdik, yaxşı idi. Deyə aralanır, görmürsən? Ət yaxşı pişəndə, hamısı aralanır, bax. Yeməkdə ət yaxşı pişəndə, onun pəhpəhlə də yeyirsən yaxşı. Amma biraz turşluq var idi. Özü də bir də mənə danışanda elə danışır ki, yəni mən sizin üçün ya burada, ya lağlağıçıyam, ya nə... Mənə baxmayın, yəni siz ona yönəlin. Mənə danışanda özü də düz danışın. Mən ya sizin üçün ya o birisi deyiləm, ya bu birisi deyiləm, ya Aytaz deyiləm, ya kimsə deyiləm. Mənə belə danışasınız, mənə düz danışın. Yox, ümumiyyətlə dava adamı deyiləm də, yəni mən dava işləyəm. Yəni deyir, məni heç olsun filmə çəkmədə, yəni bu da bir şəxs edir. Amma beynim çönəndə pis çönəndə, mən çox sakit adamım. Yəni bu gün mənim evimdə qonaqsızda ən azından. Yox, Allah eləməsin, yəni başım çönəndə ucə əsəv deyir o ilanın. İlanın quyruğunu patlamayın. Ozan xanım, gəl belə deyək də, yəni bu günləri o başın çönəcək, yəni bu kimi deyilər. Ay, Ozan xanım, sən beynin çövünə qaracaq, sən gəlib mətbəxə girib kotleti bəyənib burada gəlb istəyən adamsan. Yox, sən iki dəqiqə onu başıma qoydun. Niyə, mən elə bir dəqiqə faktını bir dəqiqə görəm, mənə boy gedir. Onda mənə dər 11-12. Xayf edirəm, gəlin bu gündən danışaq. İlanın quyruğunu patlamayın da. İlan burada nə işi var? Bizə anakonda lazım deyil. Elə anakonda sən özünsən, daha hamını sancırsan. Deməli, bu yemək mənim ağız dadıma uyğundur. Bir məqama diqqət elədim ki, bayaqdan xanım deyir ki, turş məzədir, amma hər aşbazın öz biclikləri, öz sirləri var da. Mən o turş məzəliyin içində bir şirin tam hiss elədim. Biraz da deyim ki, ət də yaxşı pişib, limçay gözəl sözüydü. Turşa şirindir və ağız dadıma uyğundur. İlk təcrübəmdir, bəyəndim. Əllərinə sağlıq. Şirniyyat masasında bizə nə təqdim eləyəcəksən? Alma xanım. Deyirəm, bəlkə şirin yeyir. Fidan xanım, olar bir dənə də söz deyim, mən nəsə, ürəyim dolmayıb günləri. Buyurun. Süfrə həqiqətində gözəldir. Amma bilsiz nə demək istəyirəm? Bir dənə yaxşı söz demək istəyirəm. Buyurun. Siz elə bayaqdan ancaq yaxşı sözlər deyirsiniz. Biz dörd nəfəri iştirakçıyıq. Deməli, burada bir şey nəzərə alınmalıdır. Mən onu sizin diqqətinizə çatdırım. Aytaç xanım bu işin ustasıdır. Biz gərək usta adamdan düşməzdik. Bax, mən bunu öz fikrimdir, amma mən də usta adamdan düşməzdik. Demək istəyirsiniz ki, onun hazırladığı yeməklər sizi, belə deyək də, qorxutdu biraz ki... Yox, qorxmaq yox, yəni sadəcə olaraq bu aşbazla, ümumiyyətlə, bu sənətin yiyəsi olan adamla adi adam eyni deyil. Bəs mən də deyirəm ki, üç aşbazı bir adi insan odur. Yəni, biz o sənətdə işləm bilirik. Məsəl üçün, mənim sənətim xanəndəlikdir, mən xanəndəlik eləyirəm. Amma siz də bir xanəndəlik. Sizin xanəndəlikdən mətbəxə girməyə vaxtınız yoxdur, söhbət ondan gedir. Yox, mətbəxə çox sevirəm. Keçən şirniyyat masasına görək, Aytacın şirniyyatı necədir? Aytacın şirniyyat masasındayıq. Onu da deyim ki, Aytac belə arzu etdi ki, məkanın başqa bir güşəsində bizə şirniyyat masası açsın. Biz də onun ev sahibi kimi istəyini yerə salmadıq və hal-hazırda onun şirniyyat masasındayıq. Necə görünür şirniyyat masası? Bu şirniyyatın adı Alma xanımdır. Bəli. Aha, gözəl və maraqlı adı var Alma xanım. Necə görünür şirniyyat masası Ceyhun? Görünüşü normaldır. Yaxşıdır, deyərdim bütün şirniyyatlardan hər bir şey var. Sərgənlik, şikolatı, hətta Alma xanım da buradadır və nar da var meyvələrimiz. Baxın, Fidan xanım, mən İlqar müəllimin evində bu şey vurğulamaq istəyirdim. Deyərsiniz, yəni də qruplaşmadır, yox. Yəni, üzüm yuyulanda İlqar belə yuyulur.
Bir dənə o çəkilişdə tamaşaçılar da xahiş edirəm diqqət eləyər. Üzümün Fidan xanım sizə. Üzümün yuyuluşuyla üzümün yuyulmamış vəziyyəti o və budur. Onu deyim biləsiniz. Amma biz bu süfrə üzr istəyirəm. Bu süfrə gəlirlə, süfrə işindən süfrəsi gözəldir. Mən səni qınamıram. Bilsən niyə? Çünki oxumağın zəif olur. Bu üzümün başqa növüdür, sortudur. O başqa sortudur. Təmizləmək də var da. Təmizləmək deyil. Bu üzümün gedə bilə yumamış eləməmiş kəsim qoyum, elə bu cür görünəcək. O tamam başqa sort üzümüdür, bu başqa. Baxın, məsəfələrimizdə meyvə qabıda olan sırf doğramaq üçün bıçaq kimi deyil şeylər. Aha, yoxdur. Yoxdur, mən onu... Elə onu soruşacaq. Bir də deyək ki, bir də üzr istəyirəm, bir də... Yox, elə deyil, yəni bu süfrədə olan şeylərdən gedir. Bir də üzr istəyirəm. Söz xatirindən sözdür. Bir də Fidan xanım, mənə gəlir burada indi üzümdən olan siyitlər çıxacaq və yaxud sapaqlar zədə, onları qoymağa bir nəsə bir şeyimiz qab deyək ki, bəli, bəli. Bu şeylərdə... İndi də masada yoxdur. Yoxdur, mən onları görürəm. Tullantılar üçün qab yoxdur, aytac, sonra bıçaq yoxdur. Başqa hansı nöqsanlar var bizim görmədiyiniz? Görəcəyimiz iki bir şeydir, indi uşaqlar, dostlar buyursunlar. Ulduz xanım, bəlkə siz görürsünüz hansısa bir nöqsanı? Mən də elə deyildiyi kimi də, yəni görünüş həqiqətən də yaxşıdır. Elə bıçağın olmamağı... Ay xanım, bıçaq oradadır. Orada... 5 dənə bıçaq olsaydı, mən də fikirləşərdim, hərəyə bir dənədir. Burada qulaq asın, birini ora qoyun, birini ora qoyun. Bu meyvə bıçağı deyil, bunu bildirmək, bu meyvə bıçağı deyil. Hələ ki, hələ ki. Bununla meyvə doğramaq olmaz. Mən onu bilirəm, hələ ki, görüntü qatilinə qoyub, görüntü qatilinə. Görüntü qatilinə mənə ehtiyac yoxdur, mən meyvə yemək istəyirəm. Qulaq asın, bu hələ çəkilir. İndi bir də stol yaxınımıza çəkəndə, boş qap da verəcək, bəlkə doğrayıb qulluqda eləyəcək hələ. Səbirli ol da. Yəni, Fidan xanım sual verdi, nələr çatılır, nələr görünür. Sən həlimi süzməmiş, aşı dəmə qoyanlardansan, həlimi süz, sonra aşı dəmə qoyanlar. Yəni, Fidan xanım mənim fikrimə razılaşar. Bıçağım olmalı, düzgün bir fikirdir ki, yəni orada meyvə bıçağı deyilir, düzdürmü? Qoyun Ulduza xanım desin. Bunlar imkan verəcəklər, mən sözümü deyim. Bax, siz hər dəfə belə eləyirsiniz, mən boyumda dava salmışsınız. Meyvə qabında xüsusi bir bıçaq olmalı idi meyvəni doğramağa. Hədi, bəlkə özü doğrayıb qulluq eləyəcək, bir səbir olmalı. O meyvə bıçağı deyil. Onunla eləməyəcək, ev arasın ki, hələ boş qap da gətirəcək də səbir olmalı. Deməli, deyildiyi kimi yenə bıçaq yox idi. Yəni, bir də bir qab lazım idi. Yəni, meyvənin qabığı mən hara? Stol üstündə yaxşı görsəm mən səhv. Gələlər bıçaq yox. İçmiş bıçaq... Yox, meyvə soymağı istəyirəm. Soydum qabığı... Sən soyma da, bəlkə özü soyub servis eləyəcək. İçmiş bıçağın axtarışına çıxaq indi biz. İlqar bəy, siz özünüz hansı nöqsanları görürsünüz masada? Bayaqdan bəri Aytacın tərəfini saxlayırsınız. Mən tərəfini saxlamıram. O çay süfrəsində məndə problem hələ ki görmürdür. O başlayanda veriliş başlayır. Elə şüvəni saldı ki çay süfrəsində. O insan danışmağa dilil olmadı. Sakitə durub baxdı. Mən burada yalanan nəfisliyim. Yaxşını görürsənsə, kişi olub yaxşı kimdə deməlisən. Durum yalanı nəfisliyim. Aytaş sizdə çay süfrəsində danışmadı. Yox, o mənə nə dedi ki, orada iş imkan verdi. Çünki ehtiyac olmadı. Dağına baxa bilmədi. Üzümü götürüb çay çəkdi. Ehtiyac var idi danışmaq, o tərli dəsmaldan sonra. Yəqin ki, yox. Biz çay içə bildik, sən marozda oturub gözləməliydi. Nə sözdə? Nə içdi divanda oturub? Yox, yox, yox. Sənə süfrəndə bir çay içə bildik. Kimli qurublaşan, baxırsanız fikir versin. Qurublaşmıyor, çay içə bilmədi yaxı sən. Çünki təhlil dəsmalı atandan sonra çay içmiyor la. Bütün bunlar çıxdı, iriyəncisiydi bu, belə şey olmaq. Mənim rəyim çay içmək istəyirdi. O, məndə gəlib pitipsi deyirdin, ha? O pitipsi də təhlil dəsmalı yox idi. Bir dəqiqə qulaq asa, o pitipsi dəsmalı var da, o təhlil yox idi. Amma sən o tortun var da, o təhlil dəsmalı idi, iriyəncili idi. Bura meyxana gecəsi deyil, deyişmədə deyilik. Baxıram ki, İlqar bəy hal-hazırda süfrədə heç bir nöqsan görmədi, amma masada nə desert bıçağı yoxdur, nə də meyvə üçün bıçaq yoxdur. Bir də bir şey deyəcəm, mən bu rəng salfetləri bu masaya yaraşdırmadım. Kaş ki, bir fərqli rəngi olaydı, daha sakit rəngi olaydı. Və Alma xanım, bunun öz adı belədir, yoxsa siz şirin olsun deyə qoymuşsunuz? Alma xanımdır və o da bizim qədim tarixlərimizdir. Aha, demək bunun adı Alma xanımdır. Baxaq görək, Alma xanımın dadı necədir? Alma xanımın dadına baxdıq. Necədir bu şirniyyat? Mən verəcəyim qiymət hətta düşünərdim ki, 10 ballıq qiymət. Yəni, tamam, gözəl. Kişmiş idi, qozu idi. Bir də Aytəs xanım işi, içində nələr vardı, mən bildim. Zəncəfil tozu, kişmiş qoz, ərik qurusu, bir də ballıq. Gözəl, əhsən.
10 bal verəcəyim bir qiymətdir sanki. Yəni bu cürə gözəl gəldi mənə. Aha, o qədər bəyəndim. Bəli, bəli, bəli. Ulduz xanım siz necə? Alma xanım dediyimiz kimi, yəni düzdür, görünüşü yaxşıdır. Mən demirəm, yəni pis demirəm ki, pisdir. Yəni özümə görə yəni içində tərkibində yəni şişmişdir yəni çərəzlərdəndir. Bəli, tərkibi çərəzlərdəndir. Belə görünüşü də gözəl. Yəni birinci dəfədir görürəm. Yəni hər şey də gözəldir. Mənim şəxsən özümə görə deyirəm. Yəni ağız dadınız onun olmadı. Şəkəri çox olduğuna görə mən yəni çox həddindən artıq mənim üçün çox oldu da. Yəni mən belə yəni yemirəm belə. İlqar bəy sizə görə necədir? Fidan xanım, mən bunun içində ingredientləri bəyəndim. Sadəcə bunun balı da yerində idi. Hər bir şey biraz qozu zəif idi. Qozu az idi. Az idi, bəli. Belə bir dəfə mən bunu yemişəm. Burada qoz biraz artıb olur. Prosta burada qoz az idi. Amma belə dadı normal idi. Qoz da bir balaca olsaydı əla. Bir də çay soyuq idi. Çay isti olsaydı yaxşı olar. Bu Alma xanım deyilən bu şirniyyat. Mən bunu başqa bir şey təklif eləmək istəyirəm sənə. Burada xırda doğranıb o, amma onu bəzən çəkirlər. Çəkilib hazırlanırsa. Cem şəklində olsa, bəli. Onun içində sanki cem şəklində olsaydı, mənə elə gəlir daha gözəl olardı. Əyləncə var yəqin ki. Onda gedək əyləncəyə. Siz də bir gün sizdə, bir gün bizdə yarışmasında iştirak etmək, bizim qalibimizə çevrilmək istəyirsinizsə, ekranda gördüyünüz Instagram səhifəsi və WhatsApp nömrəsi ilə əlaqə saxlayın. Özünüz haqqında məlumat verin. Bəlkə elə bizim qalibimiz sizsiz. Qalibimizi isə müxtəlif məişət əşyaları ilə mükafatlandıracaq. Aytacın əyləncəsindəyik. Aytac, əyləncən nədən ibarətdir? Əyləncəm ondan ibarətdir ki, öz yazdığım və səsləndirdiyim bir mahnım var. İstəyirəm ki, sizlər də işləsiniz. Hə, sənin elə belə məharətin də varmış. Buyur, buyur səsləndir mahnını. Bicid qəhrəman Astara yardımlı lərik lənkəran Biləsi varın təbiəti cənnət məkan Həzazlanıb şəhid mübariz kimi Bu torpaqda çox olu bicid qəhrəman Aytaç, sənə bir sualım var. Sən müğənni olmaq istəyirsən, yoxsa aşbazlığı davam elətdirmək istəyirsən? Aşbazlıq sənətimdir, çox sevirəm. Amma yazmaq, oxumaq da hobbimdir və onu da çox sevirəm. Yəni, ikisini də çox sevirəm. Əyləncə necə idi? Xoşunuza gəldi? Gözəl. Gözəl bir əhval bəxş elədi bizə Aytaç. Və elə bu əhvalla da gedirik səs verməyə. Aytacın masa düzəni çox xoşuma gəldi, möhtəşəm idi. Heç bir nöqsan tapa bilmədim. Aytacın masa düzəninə verəcəyim qiymət 10. Birinci masamız görünüşü yaxşı idi, xoş təsir bağışladı. Yəni masada hər şey var idi. Masaya verəcəyim qiymət... Aytac xanımın masasına gəldi də çox gözəl idi, bəyəndim. Və Aytac xanımın masasına verəcəyim qiymət... 7. İlk olaraq masa görünüşü barədə danışmaq istəyirəm. Bir restoran üçün masa görünüşü yaxşı idi. Mənim masa görünüşünə verəcəyim qiymət... İlk yeməyi şah salatı idi. Mənim ağız dadıma uyğun idi. Bir azacıq duz əlavə etsəydi, onu da masada dedim. Şah salatına verəcəyim qiymət... İlk yemək... Şah salatı idi. İçindəki ət biraz diri idi deyə bir o qədər ürəyim aşmadı. Şah salatına verəcəyim qiymət mənim fikrimcə 3. Və Aytac xanımın birinci yeməyinə gəldiyi də şah salatına. Şah salatını çox bəyəndim və şah salatına verəcəyim qiymət
İlk belə deyək, yeməyi yemək deyildi, qəlyan altı idi, şah salatı. Mənim şah salatına verəcəyim qiymət 1. Aytacın yeməyi övrüşdə. İlk dəfədir dadırdım. Həm görünüşü, həm sunumu, həm dadı ağız dadıma uyğun idi. Bu yeməyə verəcəyim qiymət 10. İkinci yemək övrüşdə idi, turşulu. Yəni, dadına baxdıq, dadı bir o qədər də çox xoşuma gəlmədi, çox turşu olduğuna görə. Dadına gəldikdə düzdür, biraz duzu da az idi, mənə elə gəlir. Ona verəcəyim qiymət. Və ikinci yeməyimizə gəldi Zahitəs xanımın hazırladığı yemək, övrüşdə yeməkdir. Və o yeməyə verəcəyim qiymət 5 xal. O ikinci yemək zoğal turşusundan hazırladığı yemək sazın içində. O yeməyin turşuluğu zadı mənim ağız dadıma uyğun idi. Sadəcə soğanlar diri-diri idi, yaxşı görünmədi, gözümə yaxşı görünmədi. Mən o yeməyi də verirəm. Aytacın şirniyyatı, gözəl adı vardı, Alma xanım. Elə görünüşünə də, sunumuna da uyğun idi. Bir azcıq istədim ki, içindəki ingredientlər daha xırda olsun, daha narin olsun. Amma dedi ki, bu şəkildə olur. Bu şirniyyata verəcəyim qiymət. Şirniyyat masası çox xoşuma gəldi, çox gözəl idi. Şirniyyata verəcəyim qiymət, o da 3. Və şirniyyat masası. Şirniyyat masasını çox bəyəndim, Alma xanımı, Asolu bəyəndim. Və şirniyyat süfrəsinə verəcəyim qiymət 10 bal. Şirniyyat süfrəsi də, belə deyək, mənim üçün restoran olduğu üçün adi gəldi. Həmən bu süfrəni o öz evində açsaydı, bəlkə də məni təəccübləndirə bilərdi. Mən onun bu şirniyyat süfrəsinə də verəcəyim balı sizə bildirim. Yenə bir verirəm. Aytacın öz zonasına aid, belə deyək, anadan olduğu cənub bölgəsinə aid ifa etdiyi bu mahnı həm şəni idi, həm də belə deyim, gözəl əhval ruhiyyə yaradırdı. Əyləncəsinə verəcəyim qiymət 5. Əyləncə, yəni şən mahnı idi deyə xoşuma gəldi. Yəni, mən bu bir musiqiçi kimi xoşuma gəldi. Əyləncəyə verəcəyim qiymət 5. Və sonda əyləncə. Əyləncə, sağ olsun, Atas xanım həqiqətən bizi əyləndirdi, gözəl ifası ilə. Əyləncəyə verəcəyim qiymət 6 da. Bir, belə deyək də, şef power, baş aşbaz kimi aşbaz ola bilər. Amma müğənnilik Aytac xanım üçün deyil. Mənim mahniyə verəcəyim qiymət 1. Aytac, qonaqlığın bitdi, qonaqların da getdi. Hansı təsiratlarım var? Şadam sizi gördüyümə, qonağım olduğunuza inşallah ki, layiq olan qazansın. Bir də bir sualım olacaq sənə. Çox maraqlıdır ki, İlqar bugün elə bir cəhbəni dəyişmişdi, sənin tərəfinə danışırdı. Necə düşünürsən, danışdığı kimi də hal verib? O, onun insafına qalsın, mənə də maraqlı gəldi amma, yəni dünənki olanlardan sonra bugün olanlar. Bunu isə sabah biləcəyik, çünki sabah finaldır. Sabah hər birinizə finaldan deyəcəyik ki, bir gün sizdə, bir gün bizdə.